Bismillahirrahmanirrahim. Abese suresi 11. ayadan 32. ayaya kadar Allah Teala buyurur. Kelle inneha tezkira. Kelle çekindirme harfidir. Çekindirir. Yani hayır bile etme. İnneha egeten o tezkira. İbrettir, öğüt nasihattir. Yani bu ayeler, bu Kur'an ayeleri bir öğüt nasihattir. فَمَنْ شَاءَ ذَكَرَى Kim istese öğüt nasihat alar, ibret alar. فِي سُحُفٍ مُكَرَّمَ Suhuf sayfeler, mukarrama hürmetli, hürmetli, mühterem sayfelerdedir. Yani bu Kur'an mühterem, hürmetli sayfelerdedir. مَرْفُعَةٍ مُطَهَّرَى Merfuatin yüksek, uca, yani gelir kıymeti uca, yüksek, mutahara temiz, tertemiz. Yani bu Kur'an ayetleri Allah yanında tazim olunan temizdir. Bi'eydi sefera. Sefera hem yazan meleklerin, İbn-i Semir Rahman'a buyurur ki, hem yazan sefer manasından götürülüp, Neki Cuma suresinde Allah'a buyurur ki كَمَثَلِ الْحِمَارِ يَحْمِلُ أَسْفَارًا Esfar taşıyan eşek kimidirler? Yani Tevrat'a emel etmeyenler. Esfar yani kitaplardır. Sefara hem bir kitap yazan, yani yazan melekler hem içinde elçi, yani vasıtaçı melekler. Çünkü melekler elçidirler, vasıtaçıdırlar. Yani onlar Allah'la peygamberler arasında elçi meleklerin elleriyle indirilmişti. Yani bu Kur'an ayetleri. Kiramin berara. Kiram hürmetli. Berara yani hayırlı, yakşı, faziletli, yani fazileti ve ihsanı çok olan. Kutilel insanu ma ekfera. Sonra Allah'ta bir kutilel insan. Kutilel insan. Koy insan ölsün. Helak olsun. Mâ ekfera. Mâ ekfera o nece de kafirdir. Yani onun küfrü nece de azametlidir. İbn-i Semin buyuruyor ki burada hem sual edatı kimidir mâ ve hem şimdi teaccüb. Yani teaccüb olanda buyurur ki yani nece de küfür büyüktür. Sual kim olanda yani onu küfre sokan nedir? Onu küfre salan, onu küfretmeye vaadar eden nedir? Min eyyi şeyin halaka. Min eyyi şeyin, hansı şeyden onu yarattı? Yani Allah onu hansı şeyden yarattı? Yani bu sual olsa da İbn-i Semir Rahman'a buyuruyor ki tekrir, yani ikrar ettirmek sualıdır. Çünkü ondan sonra Allah da buyurur ki min nutfetin halakahu fekaddera. Nutfeden yarattı onu ve takdir etti, bir biçim verdi. Yani onun için merhaleler tayin etti. Nutfe, sonra laktagan, sonra et parçası. Necə ki, bu barədə hədislər gəlmişdir. ثُمَّ السَّب۪يلَ يَسَّرَ Sonra onun üçün yolu asanlaşdırdı. Yol deyəndə burada İbn-i Semir Rahman buyurur ki, Allah Teala onun üçün ana bətnindən çıxmaq yolunu asanlaşdırdı və həmçinin onun üçün yəni anasının döşündən süd əbmək üçün yolu asanlaşdırdı. Ondan sonra da Allah Teala dünyada onun üçün ruzi xəzinələrini açdı, asanlaşdırdı və ondan da daha böyük, ən əzəmətlisi isə xoşbəxtlik, hidayət yolunu asanlaşdırdı rəsullar göndərərək. ثُمَّ أَمَاتَهُ فَأَقْبَرَ Sonra onu öldürdü, فَأَقْبَرَ yəni qəbirə qoydu. Yəni Allah Teala insanı hürmətləndirdi, yəni heyvan kimi, leş kimi çöldə qalmadı. ثُمَّ اِذَا شَاءَ اَنْشَرَ Sonra istedikdə isə onu Allah diriləcək. İstədiyi vaxt diriləcəkdir. كَلَّ لَمَّا يَقْضِمَ اَمَرَ Yəni, kəllə çəkindirmə, xeyir belə olmaz. لَمَّا يَقْضِمَ اَمَرَ Hələ də yəni, Allahın əmr etdiyini o yerinə yetirməmişdir. Allahın buyurduğunu insan hələ də yəni, yerinə yetirməmişdir. Və yaxud da mənası odur ki, yəni Allah-u Teala
yəni özü əmr etdiyi şeyi yerinə yetirməmişdir. Həm kövünü tərəfdən, həm qədər tərəfdən. Yəni, iş hələ bitməmişdir. Yəni, bu meytin, bu ölmüş insanın dirilməsi üçün hələ vaxta var. فَلْيَنْظُرْ لِلْاِنْسَانُ اِلَى تَعَامِهِ Qoy insan baxsın yeməyinə. اَنَّ سَبَبْنَا الْمَا سَبَّ Necə? اَنَّ necə? Biz necə suyu bol bol yağdırdıq. ثُمَّ شَقَقْنَا الْاَرْضَ شَقَّ Sonra yeri yardıq. فَاَنْبَتْنَا ف۪يهَا حَبَّا Yani burada ayəvəki aylərdə سَبَّبْنَا الْمَا سَبَّا سَبَّا mənasını gücləndirmək üçündür. Feilin məhzəridir. Məhful mutlaq. Yəni, gücləndirir mənanı və həmçinə şəqqan özü də. Və sonra Allah buyurur, فَاَنْبَتْنَا ف۪يهَا حَبَّا Və biz orada bitirdik taxıl. Həbbun, taxıl bitkiləri. وَعَيْنَبًا وَقَدْبًا Aynəb üzümdür və üzüm və həmçində qadbən yonca. Üzüm və yonca bitirdik. وَزَيْتُونًا Zeytundur. وَنَخْلًا xurma. وَحَدَيْقَ غُلْبًا Hədəyq bağlar, baxçalar, bostanlar. Gulbən sıx. Əl-gulb, yəni sıx, meşə sıx olan, ağaclara sıx olan deyilir. وَفَاكِهَةً وَأَبَّ Fəkiyə meyvələrdir. Meyvələr. Əbbən ot, ələf. Yəni, o malqaranın yediyi ot, ələfdir. مَتَاعًا لَكُمْ وَلِيَنَعَامِكُمْ مَتَاعًا لَكُمْ Sizin istifadəniz üçün وَلِيَنَعَامِكُمْ Və sizin malqaranızın istifadəsi üçün. يَقُولُ اللّٰهُ تَعَالَى كَلَّا اِنَّهَا تَذْكِرَ Allah da buyurur ki, xeyr, bu öyüd nəsiyyətli ibrətdir. Ey, həqiqətən də, اِنَّ هَذِي مَوْعِدَةَ تَذْكِرَةٌ مِنَ اللّٰهِ Həqiqətən bu möizə Allah tərəfindən bir ibrətdir, öyüd nəsiyyətdir. يُذَكِّرُ بِهَا عِبَادِهُ Allah da bununla qullarına öyüd nəsiyyət verir və onlar üçün öz kitabında onların ehtiyacı olduğu şeyləri bəyan edir və onları hidayəti doğru yolu aydınlatır. Zəlalətdən aydın edir. Sonra Allah da buyurdu ki, Fəmənşə ədəkəra, kim istəsə, öyüd nəsiyyət ibrət alar, əməl edər. Sonra Allah da bu öyüd nəsiyyətin, ibrətin yerini zikr elədi və onun dəyərini ucaltdı, təzim etdi və buyurdu ki, fi suhufin mukarramə mərfuatin mutahara. Yəni, bu ayələr hörmətli, xeyirli, bərəkətli səhifələrdədir. Uca, Allah yanında uca, əzəmətli. Anantənəl-hul əydir, yəni şeytanların əlləri ona toxunmaz və yaxud da onu uğraya bilməzlər. Bəlkə, bir əydir səfərə, əksinə o səfərə, yəni elçi mələklərin əlindədir. Hum mələkətul ləzinə hum əs-süfərə beynə Allah və beynə ibadihi və bu da mələklərdir, hansı ki, Allahla qulları arasında elçi olan mələklər, kiram, yəni hörmətli, kəfiril xeyr və bərəkə, yəni onların xeyri və bərəkəti çoxdur. Bəraratun qulubuhum və əməlum, yəni onların qəlbləri və əməlləri də yaxşıdır. Və dəli ki, kulluhu və hifzu minallahi kitab, bütün bunlar da Allah tərəfindən kitabını hifz etməkdir. Ki, Allah təala cəalə süfərə fihi ilə rusulil mələkə, Allah təala, Rəsullara, peyğəmbərlərə, elçiləri mələklərdən etmişdir. Hansı ki, mələklər hörmətlidirlər, güclüdürlər və dəqiqdirlər. Və ləm yəcəlil şəyatinə aleyh səbilən və şeytanlar üçün bir yol qoymamışdır. Və həzə mimmə yücibul imənə bihi və tələqqihi bil qəbul. Və bu özü də vacib edir ki, insan buna iman etsin və onu qəbul etsin. Və ləkin mə həzə əbəl insanu illə küfura. Lakin bu ilə yanaşı insan yalnız küfrü seçdi. Ona görə Allah da buyurur ki, qutiləl insanı mə əkfərə, qoy insan ölsün, məhv olsun, necə də nankördür və yaxud da onun küfrü necə də əzəmətlidir və yaxud da onu küfrə vadar edən nədir? Yəni, bu neymətə, Allahın neymətinə qarşı nankördür. O məşəddə müənədəthu lil haqqı və ədəmə təbiyyənə, yəni aşıq-aşıqar aydın olandan sonra haqqa qarşı onun inatkarlığı necə şiddətlidir. Halbuki o insan özü nədir? Huva min ədəfil əşyəy, özü ən zəif əşyalardandır. Allah da onu dəyərsiz sudan yarattı. Sonra onun xilqətini təqdir etdi. Onu düzənlədi, ona biçim verdi. Və onun güc-qüvvətini həm zahiri, həm batini dəyiq etdi.
Thumma səbilə yəssərə, sonra yolu asanlaşdırdı onun üçün. Yəssərə ləhul əsbəbə diniyyətə və dünyəvi, yəni Allah Teala onun üçün həm dini, həm də dünyavi səbəbləri asanlaşdırdı. Və hədəhu səbil və Allah Teala onu doğru yola yönətdi və ona bəyan etdi, onu imtihan etdi əmirlər və qadağanlarla. Sonra Allah Teala onu öldürdü və qəbirə qoydu. Əkraməhu bid dəfin, Allah Teala onu dəfinlə ikram etdi. Və ləm yəcəluhu kəsəyril hayvanəti ləti təkunu cifuhə alə vəcil ard. Allah Teala onu başqa heyvanlar kimi etmədi ki, hansı ki o heyvanların ölmüş leşi yer üzərində qalır. Thumma idə şəyən şəra, sonra Allah Teala istəsə onu dirildəcəkdir. Yəni Allah Teala onu ölümdən sonra haqq hesab üçün dirildəcəkdir. Fəllahu vəl munfərd bi tədbiri insan, insanın tədbirini, insanı tədbir edən, insanı idarə edən yalnız Allahdır. Ləm yuşəriku fi müşərik, heç bir şərik də bunda Allaha şərik deyildir. Və bu ilə yanaşı, ləyəqun bimə əmrəhullah, bu ilə yanaşı Allah Teala'nın bu cür neymətləri ilə yanaşı, İnsan Allahın əmr etdiyini hələ də yerinə yetirmir. Və ləm yəqdimə fəradəhu aleyhi, Allahın ona fərz etdiyini hələ də əda etmir. Və lə yəzəlu müqassiran təhtəd tələb. Əksinə, insan, yəni, hələ də müqəssir olaraq davam edir. Thumma əşədəhu tealə ilə nəzəri və təfəkkür fi təami. Sonra Allah onu yönətdi ki, insan baxsın, fikirləşsin yeməyinə. Necə yemək ona gəlib çatmışdır, müxtəlif təbəqələrdən keçərək. Və Allah Teala ona asanlaşdırır bu yeməyi. Halbuki yemək neçə-neçə təbəqələrdən, mərhələlərdən keçib gəlir. Allah Teala buyurur ki, فَلْيَنْظُرْ الْاِنْسَانُ اِلَى تَعَامِهِ اَنَّا سَوَا مِنَ الْمَا سَبَّهِ Qoy insan yeməyinə baxsın, biz necə suyu bol-bol yağdırırıq. Ey ənzəllə matra alə ardik bi kəthra, yer üzərinə biz suyu çoxluqla indiririk, sonra yeri yardıq, bitkilər bitsin deyə. Və orada bitirdik müxtəlif növ taxıl bitkiləri və üzüm və yonca, zeytun və xurma. Allah-ıla Şəxsəni Rəhmələ buyurur ki, bu dörd sinifi xüsusilə qeyd etdi. Likəthrati fəvaidihə və mənəfi'ihə, onların faydalarının və mənfəətlərinin çox olduğuna görə. Və hədəyqə qulbə, sıx bağlar, ağacları çox olan, ağacları sıx olan bağlar, bostanlar. Ebesatinə fiha el-əşşaru el-kəsirətul multəffə. Yəni ağacları sıx və çox olan bağlar etdik. Və fəkihətən və əbbə. Və həmçinin sonra Allah təbii ki, meyvələr və ot, ələf. Yəni meyvə, fəkihə, yəni insan oyla ləzzət alır. Meyvə yerək, əncirdir, üzümdür, ərik, şaftalı, nar və başqa-başqa meyvələr. Əbb isə yəni heyvanların yediyi otlardır. Sonra Allah da buyurur ki: "Və mətə'an ləkum və lənəamikum sizin və heyvanlarınızın istifadəsi üçün. Əlləti xalaqaha Allahu və səxxaraha ləkum o heyvanlar ki Allah da o heyvanları sizin üçün yaratdı. Sizə onları ram etdi. Və mən nəzərə fi hadi ni'am aucəbə lehu zəlikə şükrə rəbbih. Kim bu nemətlərə baxarsa, düşünərsə Rəbbinə şükr etməyi bu vacib edər. Və bəzlil cuhdi fil inabəti ilayh. Və bu nemətlərə baxdıqdan sonra insana vacib edər Allaha dönmək üçün tam taqətini sərf eləsin. Və liqbal ala taatihi Allaha itaətə üz tutsun və təsdiq bi axbarihi və Allahın verdiyi xəbərləri də təsdiq etməyə insana vacib edir.